Hər vaxtınız xeyir, hörmətli izləyicilər, mən Elnur Salahlı. Bildirmək istəyirəm ki, siyasi fəal Orduxan Təmirxanın Facebook səhifəsində haqsız yerə bağlanıb, səhifə haqsız yerə siyasi görüşlərinə görə şikayət olunub və bağlanılıb. Sizdən xahişim odur ki, ona dəstək olmanız üçün, öz səhifəsini bərpa etməsi üçün bu videoyu izləyərək təlimatlara əməl edəsiniz. İlk olaraq daxil olub Facebookdakı profili bölməmizə. Mən bunu türk dilində paylaşacağım, hamının dini anadığı dildə. Oradan sonra yardım mərkəzi gəlir, gördüyünüz kimi. Yardım mərkəzini seçirik. Daha sonra lap aşağıda bir sorun bildir bölməsinin üzərinə tıklayırıq. Daha sonra ikincini bir şey çalışmıyor bölməsinin üzərinə gəlib bir dəfə tıklayırıq. Açılan pəncərədə burada gördüyünüz kimi nə oldu? Yuxarıda bir ürün seç, profil seçirik və sonra daha sonra etirazımızı yazırıq, bildiririk. Daha sonra ekran görüntülə, yəni ekranda profildə olan şəkili görüntülürük. Mən də bu gördüyünüz şəkili seçmişəm. Daha sonra isə təlimatlara uyğun olaraq OK düyməsini basaraq Facebooka məktub göndərmiş olursun. Beləliklə, biz Orduxan Təmirxan Facebook səhifəsinin aktiv olmasına kömək etmiş oluruq. İzlədiyiniz üçün təşəkkür edirəm, xahiş edirəm videonu paylaşın, daha çox adamın xəbər tutsun bundan, bu prosedurdan və Orduxana profilini aktiv etməsinin kömək olaq. İzlədiyiniz üçün təşəkkür edirəm.